Şimal ərazi başgömrüy idarəsinin Samur gömrük postunun gömrük nəzarəti xəttinə daxil olan Azərbaycan vətəndaşının idarə etdiyi Kia Rio markalı nəqliyyat vasitəsi saxlanılıb və ona gömrük baxışı keçirilib. Sorğu-sual zamanı vətəndaş üzərində idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlətdiyi hər hansı bir predmetin olmadığını bildirib, lakin yoxlama nəticəsində avtomobelin yük yerindəki qara rəngli polietilen paketlərdən 4 ədəd plastik qabda ümumi çəkisi 2120 qram olan qara rəngli lidə nəvari balıq kürüsü, 2200 ədəd müxtəlif markalı siqaret, 2 ədəd Samsung Galaxy markalı mobil telefon aşkar olunub, araşdırma aparılır.